Salam, hər vaxtınız xeyir olsun. Bugün sizinlə proqramda yenilənmiş olan bir hissədən, yəni təhsil qanunundan danışacaq. Ümumiyyətlə, təhsil qanununun iki forması mövcuddur. Bir var Azərbaycan Respublikasının üzrə təhsil qanunu, belə deyək. Bir də var ümumi təhsil haqqında qanun, yəni məktəb təhsili haqqında qanun. Seçmə maddələrlə bizi tanış eləyiblər. Yəni, bizə lazım olan bəzi maddələr haqqında sizə məlumat verəcəm. Əslində, bunlar qanundur, maddələrdir. Sizə bu maddələri izahatını verməyə çalışacağım sizə. Başlayaq əvvəlcə təhsil qanunundan. Yəni, 2009-cu ildə qəbul olunan təhsil qanunundan. 12-ci maddə, 12-ci maddədə Azərbaycan təhsilində olan təhsil formalarından danışılır. Azərbaycan təhsilində 3 təhsil forması var. Formal təhsil, qeyri-formal təhsil və informal təhsil. Formal təhsil dövlət təhsil sənədinin verilməsi ilə başa çatan təhsil formasıdır. Yəni, məsəl üçün, universitetlər, eyni zamanda məktəblər, kolleclər, yəni dövlət təhsil müəssisələrinin verilməsi, yəni diplom verən, diplom və yaxud attestatla qutaran formal təhsildir və onun təşkilatı, təşkili qaydaları müvafiq icra hakimiyyət orqanlarının tərəfindən həyata keçirilir. Məsəl üçün, həmin o formal təhsil təşkil edən qurummu və yaxud da ki, o fəaliyyəti icra edən hər hansı bir təşkilatmı, onun icra hakimiyyəti hesab olunur. Qeyri-formal təhsil isə bunun əksində olaraq kurslarda, dərnəklərdə, fərdi məşğələlərdə əldə edilən dövlət təhsil sənədinin verilməsi ilə müşahidə olunmayan qeyri-formal təhsil bir təhsil formasıdır. Yəni, burada dövlət nümunəli diplom mu, attestat mı verilmir. Bir də informal, yəni özünü təhsil yolu ilə biliklərə yiyələnmədi, informal təhsil. Informal, yəni təhsilin özünü, in sözü ilə burada in daxilində deməkdir. Yəni, özünü təhsil yolu ilə belə yada saxlaya bilərsiniz. Demək ki, təhsilimizin 3 əsas forması, formal, qeyri-formal və informal olaraq 3 növü mövcuddur. Daha sonra keçdik nəyə? Təhsil alma formaları haqqında danışırıq. Təhsil alma formaları görə hansılardır? Təhsil alma formaları əsas 4 dənədir. Hansılardır bu? Əyani, qiyabi, distant və sərbəst və eksternat təhsil. Distant təhsil, əyani, qiyabi zaten bilirik biz bunları. Xəbərimiz var. Universitetdə əyani oxuyanlar, qiyabi oxuyanlar bunu çox eşitmişik. Distant təhsil elektron telekommunikasiya, proqram texniki vasitələr əsasında təşkil olunan təhsil alma formasıdır. Distant son dövrlərdə daha çox belə deyək ki, aktualdır bu distant təhsil. Bir də sərbəst və ya eksternat təhsil də var ki, sərbəst təhsil nədir və eksternat təhsil nədir? Bu təhsil almaq və ya təhsilin alana ümumi təhsilin hər hansı bir səviyyəsini və ya pilləsini vaxtından əvvəl bitirməyə imkan verən təhsil alma forması nəzərdə tutulur ki, yəni söhbət burada nədən gedir? Burada əslində pillə yox, səviyyə söz olmalıdır. Səviyyə. Hər hansı bir təhsil pillə səviyyəsini vaxtından əvvəl bitirməyə imkan verən təhsil alma forması. Yəni sərbəst anlayışı burada əsas yadda saxlanmalıdır. Bir Azərbaycan Respublikasında müəyyən edilmiş təhsil alma formaları çərçivəsində fərd təhsil, sonra evdə təhsil və stasionar təhsil də ola bilər. Yəni, yerində təhsil, stasionar təhsil deməkdir. Bir də zəruri hallarda digər təhsil alma formalarından da istifadə edilə bilər. Demək ki, hansılar oldu əsas, əyani, qiyabi, distans, sərbəst təhsil alma formalarıdır. İndi isə keçdik ümumi təhsil haqqında qanundan bizə təqdim olunan maddələrə. 9-cu maddə bizə təklif olunub burada. 9-cu maddə ümumi təhsil proqramı olan kurikulum haqqındadır. Yəni, kurikulumdan danışır 9-cu maddədə. Yəni, ümumi təhsil proqramı, yəni kurikulum səviyyələr üzrə ümumi təhsilin məzmununu müəyyənləşdirir. Yəni, səviyyələr deyəndə bunlar hansılar nəzərdə tutulur? Yəni, məktəbə qədər 1-4, 5-9, 10-11. Sonra ümumi təhsil proqramı, yəni kurikulum, ümumi təhsilin dövlət standartlarına və ümumi təhsilin məzmununa dair bu qanunla, yəni təhsil haqqında Azərbaycan Respublikasının, ümumi təhsil haqqında Azərbaycan Respublikasının qanununa müəyyən olunan ümumi tələblər nəzərə almaqla müvafiq icra hakimiyyət orqanları tərəfindən müəyyən olunan etdiyi qurum tərəfindən təsdiq edilir. Yəni, 9-cu maddədə sanki
təhsil kurikulumlarından, yəni ki bizim bildiyimiz kurikulumdan, yəni təhsil proqramından danışır. Görək, ümumi təhsilin proqramına, yəni kurikuluma nələr daxildir? Yəni bu ümumi kurikulumun içərisində, ümumi təhsilin proqramının içərisində fənlər üzrə kurikulumlar belə deyək də, öz əksini tapır. Dərsdən kənar məşğələ saatları, yəni fakültetif saatlar, məktəbdən kənar təhsil proqramı və tədris planları daxildir. Yəni kurikulumun içərisində daxil olan məsələlər, yəni ümumi təhsil proqramı olan kurikulumdan söhbət fən kurikulumundan getmir. Yəni bir də kurikulumun içərisində ümumilikdə fən kurikulumları rəksini tapır. Çünki fən kurikulumu kiçik, ümumi kurikulum isə böyük anlayışdır. Ona görə fən kurikulumları onun içərisində yerləşir, onun əsasında hazırlanır. Dərsdən kənar məşğələ saatları fakültetif məşğələlər məsəl üçün bura daxildir. Məktəbdən kənar təhsil proqramı və tədris planları da nəyə daxil oldu? Ümumi təhsilin proqramına daxil oldu. Görə indi fən kurikulumuna bəs nələr daxildir? Fən kurikulumuna fənnin məqsəd və vəzifələri, fənnin tədrisinə verilən tələblər, ümumi təhsilin səviyyələri və bir sinif üzrə təlim nəticəsi. Çünki təlim nəticələrini ümumidən xüsusiyə biz düzdükdə səviyyələr üzrə təlim nəticəsi var, məzmun xətlər üzrə təlim nəticəsi var. Sonra təlim nəticələri qruplaşır siniflər üzrə və dərs üzrə, yəni 1.45 dəqiqə üzrə təlim nəticələri. Məsələn, kurikulumunda isə səviyyələr üzrə təlim nəticələri və sinif üzrə təlim nəticələri öz əksini tapır. Sonra təlim strategiyaları öz əksini tapır. Fənlər arası və fən daxil inteqrasiya, qiymətləndirmə vasitələri və qiymətləndirmə meyarları, təlim materiallarının planlaşdırılması üzrə metodik tövsiyələr məsələrdə öz əksini tapır fən kurikulumunda. Yəni nəzərdə tutur ki, yəni planlaşdırma nümunələri də fən kurikulumundadır. Hansılar oldu? Fənnin məqsəd və vəzifələri, fənnin tədrisinə verilən tələblər, ümumi təhsilin səviyyələri və fənlər sinif üzrə təlim nəticələri, sonra təlim strategiyaları, fən daxil və fənlər arası inteqrasiya, qiymətləndirmə vasitələri və meyarlar, bir də təlim materiallarının planlaşması ilə bağlı metodik tövsiyələr. Bir də bu maddəyə xüsusi diqqət edin, çünki burada təhsil səviyyələri üzrə sinif üzrə təlim nəticələri göstərdi. Yəni iki cür təlim nəticələri burada mövcuddur. Orada verə bilər məsəl üçün məzmun xətti üzrə, ola bilər dərs üzrə təlim nəticələri. O fikirlər yanlış olacaq. Keçdi indi digər məsələlərə görə burada nələr verilmişdir. 9.5-də danışır ki, ümumi təhsil müəssisələrində, yəni məktəblərdə təhsil alanlara tədris edilən ümumi təhsil fənləri dövlət təhsil proqramına əsasən keçirilir. Yəni, hal-hazırda keçirilən fənlər ki var, dərslər də, ədəbiyyat mı, riyaziyyat mı, kimya mı, onların hər bir nə ilə keçirilir? Yəni, dövlət təhsil proqramı olan, yəni bu kurikulumdan keçirilir. Yəni, bu o deməkdir. Zatən bu bəllidir. Sonra sağlamlıq imkanları məhdud olan şəxslərin sosial bacarıqlarının inkişafı və ictimai həyata inteqrasiyasını nəzərdə tutan xüsusi təhsil proqramı, yəni kurikulumlar həyata keçirilir. Yəni sosial bacarıqları və yaxud da ki sağlamlıq imkanları məhdud olanlar üçün də xüsusi proqramlar, yəni kurikulumlar həyata keçirilir. Daha sonra müvafiq maddi texniki bazası və ixtisaslı kadr potensialı olduğu halda Respublikada beynəlxalq təhsil proqramları da həyata keçirmək olar. Təbii ki, bu bir tövsiyədir. Bunu, belə deyim də, reallıq kimi görsənmir ki, kimsə tədris eləyib və yaxud da kimsə bunu həyata keçirsin. Daha sonra keçdik 11. 11-ci maddədə ümumi təhsil sisteminin quruluşundan danışır. Ümumi təhsil sisteminin quruluşu təbii ki, məktəb sistemindən gedir burada. Ümumi təhsil sisteminin aşağıdakılar daxildir. Görək, ümumi təhsil sisteminə nələr daxildir? Ümumi təhsil sisteminə ümumi təhsil müəssisələri, yəni məktəblər, ümumi təhsil prosesi ilə məşğul olan ümumi təhsilli xidmətlər göstərən digər qurumlar, yəni həm müəssisələr, həm qurumlar, sonra ümumi təhsil fəaliyyəti ilə bağlı informasiya mərkəzləri, idman, sağlamlıq və istirahət düşərgələri, ümumi təhsil idarəetmə orqanları və onların tabeliyində olan qurumlar məhz nəyə daxildir? Ümumi təhsil sisteminə söhbət yenidir. Nədən gedir? Məktəb sistemindən. Yəni, məktəb təhsil pilləsi var. Yəni, ümumi təhsil pilləsi. Bu, ondan gedir. Sonra, ümumi təhsil sahəsində fəaliyyət göstərən qeyri-hökumət təşkilatları, asosiasiya və cəmiyyətlər, elmi metodik şuralar. Bunlar da hara daxildir? Yəni, ümumi təhsil sisteminin quruluşuna daxildir. Ümumi təhsilin səviyyələrinə gəldikdə isə, ümumi təhsilin 4 əsas səviyyəsi var.
Əvvəl məsəl üçün biz 3 təhsil səviyyəsi deyirdik, daim orada, tam orada. İndi isə artıq 3 təhsil, yox 4 təhsil səviyyəsi var. Bunlardan birincisi sanki bir mərhələ funksiyasını yerinə yetirir. Yəni 0 sinifi, yəni 0-cı sinif belə deyək. Yəni məktəb hazırlıq mərhələsi 5 yaşlılar. Daha sonra onlar 6-cı sinifdə artıq 1-ci sinifə gedirlər, artıq ibtidai təhsildir. Sonra ümumi orta təhsildir, yəni natamam orta təhsil hesab edirik. Bir də tam orta təhsil artıq 10-11 nəzərdə tutulur. Bir də ki, bu ümumi orta təhsili belə yadınızda saxlayın ki, bu təhsil icbaridir, yəni məcburən. Hər kəs 9-a qədər belə deyilir, loru dildə oxumalıdır. 10-11 isə könüllü nəzərdə tutulur. Keçdik 13-cü maddə. 13-cü maddədə biraz genişdir. Yəni çox geniş məzmuna malikdir. Çalışacağım bunu maksimum qısa şəkildə deyəm. Ümumi təhsilin təşkili. Burada ümumi təhsilin təşkil etmə qaydaları haqqında danışır 13-cü maddədə. Ümumi təhsil müəssisələrində təhsil prosesi həm öyrədici, həm tərbiyəci, həm də inkişaf etdirici xarakter daşıyır. Yəni necə dedik? Ümumi təhsil sistemində təhsilin təşkili öyrədici, tərbiyəci və inkişaf etdirici xarakter daşıyır. Daha sonra ümumi təhsil fərdin, cəmiyyətin, dövlətin maraqlarına uyğun olaraq təhsil alanların fənlər vasitəsilə müvafiq elm sahələri üzrə zəruri bilik və bacarıqları yerlənməsini, Azərbaycan xalqının dəyərləri və ümumbəşəri dəyərlər əsasında tərbiyə olunmasını, sağlam həyat tərzini, ailə, cəmiyyət, dövlət və ətraf mühitin qarşısında hüquq və vəzifələrini dərk etməsini, müstəqil surətdə əlavə bilikləri şəxsiyyətin formalaşdıran həyata bacarıqlarını əldə etməsini, intellektual fiziki inkişafını, cəmiyyətə inteqrasiyanı, sosiallaşmanı, rəqabətliyi, rəqabət qabiliyyəti olmasını, peşə seçimini, əmək fəaliyyətinə hazırlığını və dövlət növbəti pillədə təhsil almaq imkanını təmin edir. Yəni bu sanki ümumi təhsil nəyi təmin edir? Bax onları öz əksini tapıbdır. Yəni burada gördüyünüz kimi şagirdə nə verir, şagirddə nə formalaşır, onların hər biri burada qeyd olunub. Bunu ümumi olaraq yadda saxlasaz, yəni cümlə-cümlə ezberləməyə ehtiyac yoxdur. 13-cü maddədə deyir ki, ümumi təhsil pilləsi, təbii ki, söhbət yenidir, məktəb təhsil pilləsi, məktəbə hazırlıq mərhələsini, ibtidai, ümumi orta və tam orta təhsil səviyyələrini əhatə eləyir. Yəni, ümumi təhsil pilləsində 1, 2, 3, 4 bunları nəzərdə tutur ki, yəni bu ümumi təhsildə bu səviyyələr mövcuddur, yuxarıda danışdığımız kimi. Daha sonra gəlin, görək digər hansı məsələlər var. Daha sonra digər maddədə, yəni 13.4-ə baxaraq, Azərbaycan Respublikasında məktəbə hazırlıq 5 yaşdan, ibtidai təhsil isə 6 yaşdan başlayır. Təbii ki, bunu da bilmiş olduq. 5 yaşlılarda məktəbə hazırlıq mərhələsi, 6 yaşdan isə 1 il məktəbə hazırlıqda olurlar, sonra 6-cı sinifdə artıq məktəbə gedirlər. Yəni, valideyn və ya digər qanun nümayəndələr müraciəti ilə hər təqvim ilinin sonuna dək 6 yaşlı tamam olan uşaqlar ümumi təhsil müəssisələrinə qəbul edirlər. Yəni məktəblərə qəbul edirlər. Bu bildiyimiz qaydadır. 13.5-də danışır məktəbə hazırlıq proqramına, yəni qruplarına uşaqların qəbulu müvafiq icra hakimiyyət orqanının müəyyən etdiyi orqanın və ya qurumun müəyyən etdiyi qaydalarda həyata keçirilir. Təbii ki, uşaqların 5 yaşlıların məktəbə qəbulu da müvafiq qaydada həyata keçirilir. 13.6-da danışır ümumi təhsil məktəbi ibtidai, ümumi orta və tam orta formasında ayrı-ayrılıqda da təşkil oluna bilər. Bəli, bu nə deməkdir? Çox adam bunu başa düşmür. Yəni, bu deməkdir ki, ayrıca ibtidai məktəb də ola bilər, ayrıca 5-9 məktəb ola bilər, ayrıca tam orta məktəb də ola bilər. Yəni, bu təhsil səviyyələri ki var, bax, bu təhsil səviyyələri ayrı-ayrılıqda da təşkil oluna bilər. Bir məktəb var tutaq ki, bizim kəndimizdə sırf ibtidai məktəbdir. Sən məsəl üçün ibtidaini orada qutarandan sonra mütləq başqa bir məktəbə gedib orada 5-dən sonra oxumaqsan. Yəni yanaşma ondan ibarət. Daha sonra uzqar kənd yerlərində şagirdlərin sayının asılı olmayaraq ibtidai və ümumi orta ümumi təhsil məktəblərində az kompleksli formada fəaliyyətinə yol verilir. Yəni uzqar yerlərdə uşaqlarda az olsa da, sınıfda məsələn 3 nəfər, 5 nəfər olsa da onlara icazə verilir. Amma şəhər yerlərində əsasən sınıflar birləşdirilir. Biz bu haqda dövlət standartlarında danışacağıq. Şagirdlərin sayı az olan ibtidai sinifdən, yəni ibtidai siniflərdən kompleks siniflər təşkil edilə bilər.
soru keçdi nəyə? 18-ci maddəyə baxaq. Ümumi təhsil müəssisələrində ibtidai sinif şagirdlərinin proqram materialını səmərəli mənimsəməsinə, təlim maliyyətlərinin yaxşılaşdırılmasına, dünya görüşünün formalaşdırılmasına, idraki, kommunikativ, yəni ünsiyyət bacarıqlarının inkişafına dəstək məqsədi ilə günü uzadılmış qruplar yaradılır. Dövlət ümumi təhsil müəssisələrində, yəni məktəblərdə, günü uzadılmış qrupların təşkili qaydaları müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan tərəfindən və ya qurum tərəfindən qəbul edilir, müəyyən edilir. Daha sonra, ümumi təhsilin səviyyələri üzrə müddətli bir müddəti bir səviyyəsindən digər səviyyəsinə keçid qaydaları müvafiq icra hakimiyyəti orqanlarının müəyyən etdiyi qurumlar tərəfindən həyata keçirilir. Təbii ki, bunu bu işləri kimlər görürsə, bu, yəni hər hansı bir qurum və yaxud da orqan kimi təqdim olunur bu qanunda. Eyni zamanda bu maddəni də göstərə bilərik. Daha sonra, ümumi təhsil, ümumi təhsil müəssisələrində peşə və yəni deyək ki, ümumi təhsil harada uşaqlara verilə bilər? Ümumi təhsil, ümumi təhsil məktəblərində, müəssisələrində, peşə məktəblərində, orta ixtisas təhsil müəssisələrində, ha belə, ali təhsil müəssisələrinin tabeliyində yaradılan məktəblərdə də həyata keçirilə bilər. Yəni, ali təhsilin, məsəl üçün, universitetin, tutalım ki, Gəncə Dövlət, Bakı Dövlət Universitetinin tabeliyində yaradılan məktəblər ola bilər ki, ümumi təhsil orada da həyata keçirilə bilər. Yəni, bu bir növ desək ki, ümumi təhsilin harada təşkil edilməsi ilə bağlı məsələlərdir. Daha sonra, ümumi təhsil sistemində təhsil alanların idman, yaradıcılıq qabiliyyətlərini inkişaf etdirmək məqsədi ilə məktəbdən kənar təhsil proqramı tətbiq olunur. Yəni, uşaqların idman, yaradıcılıq qabiliyyətlərini inkişaf etdirməkdən ötürü təhsil müəssisələrindən kənarda məktəbdən kənar təhsil proqramları həyata keçirilə bilər. Məktəbdən kənar təhsil proqramına nələr daxildir? Məsəl üçün, yaradıcılıq, inkişaf mərkəzi, yaradıcılıq inkişaf mərkəzləri, ekologiya, turizm mərkəzləri, uşaq gənclər idman şahmat məktəbi, uşaq gənclər idman məktəbləri, uşaq gənclər şahmat məktəbləri bu məktəbdən kənar fəaliyyətlərə aiddir ki, bunlar məhz deyəndə təhsil alanların digər, yəni məktəbdən kənar təhsil proqramı deyəndə məhz bunu nəzərdə tuturuq. Daha sonra ümumi təhsil, ibtidai təhsil, ümumi orta təhsil və tam orta təhsil proqramları əsasında keçirilir və yaxlarım onu dedik. Yəni, əsas 4 səviyyəmiz var, amma bunların içərisində əsas ümumi təhsil verilir, ibtidai, ümumi orta və tam orta. Təbii ki, həm ibtidainin, həm ümumi ortanın, həm də ki, tam orta təhsilin özünün məqsədləri mövcuddur. Mən bu haqda qısa danışacağım. İbtidai təhsilin məqsədi burada göstərilib, ümumi orta təhsilin məqsədi bax burada göstərilibdir və tam orta təhsilin məqsədi isə belə deyək də, bax burada göstərilmişdir. Bunlar isə hər birinin, hər təhsil səviyyəsinin özünün məqsədləridir. Bu haqda belə deyək də, müvafiq olan yerlərdən məlumat oxuya bilərsiniz. Mən qısa olsun deyə bunun hamısını bir-bir oxumuram. Bu məqsədlər aydındır. Yəni, məlumat xarakterlidir ona görə. Daha sonra, mülkiyyət növündən və ya tabeliyindən asılı olmayaraq bütün təhsil, bütün ümumi təhsil müəssisələrində təlim, tərbiyə prosesi dövlət təhsil standartlarına uyğun hazırlanmış və beynəlxalq səviyyədə akreditasiya olunan müvafiq təhsil proqramları, yəni qrup nəzərində akreditasiya nədir, yəni yoxlanışdan keçirilmiş tam orta təhsil səviyyəsində, yəni ümumi təhsildə, tam orta təhsil səviyyəsində təhsil təmayül üzrə aparılır. Yəni, humanitar, texniki, təbiət və s. arası bir daha sahə üzrə gedə bilər. Təmayül sinifləri şagirdlərin, təmayül siniflərində şagirdlərin sayı 15 nəfər olmaqla komplektləşdirilir. Tədris ili ərzində təmayül siniflərdə şagird sayının azaldılması həmin siniflərin fəaliyyətinin davam etdirilməsində məhdudiyyət yaranmır. Ola bilər ki, 15 nəfərdən çıxanlar ola bilər. Bu, həmin o təmayül sinifin bağlanmasını gətirib çıxarmır. Məhdudiyyətinə səbəb olmur. Daha sonra, ümumi təhsil xüsusi nailiyyətlərə başa vuran məzunlar müvafiq icra hakimiyyət orqanının müəyyən etdiyi orqanın
etdiyi qaydada qızıl və ya gümüş nişanla təltif olunurlar. Bu haqda da məlumatımız var. Bir də ki, nəyə yadda saxlayırsınız? Azərbaycan Respublikasında ümumi təhsil, orta ixtisas, daha doğrusu orta təhsil, yəni ümumi orta təhsil icbari təhsil hesab olunur. Yəni ki, Azərbaycan Respublikasında ümumi orta təhsil necədir? İcbaridir. Bayaq dediyim kimi 9 illik təhsil elə bil ki, belə deyək də, məcburi oxunmalıdır mütləq şəkildə. Ona görə icbari təhsil deyirik. Bir də xüsusi proqram əsasında təhsil verən təhsil müəssisələri istisna olmaqla ümumi təhsil müəssisəsinin yerləşdiyi ərazidə yaşayan təhsil alanlar həmin təhsil müəssisələrində ilk növbədə qəbul olunurlar. Daha sonra ümumi təhsil müəssisələrinə uşaqların qəbulu, şagirdlərin sinifdən sinifə keçirilməsi və yer dəyişməsi müvafiq icra hakimiyyəti orqanları tərəfindən həyata keçirilir. Daha sonra növbəti maddə dövlət təhsil müəssisələrində müəyyən təhsil pilləsinin dövlət standartlarını əhatə edən, yəni ümumi təhsil pilləsinin dövlət standartlarını əhatə edən tam orta təhsil pulsuzdur. Yəni, ümumi təhsil pilləsinin dövlət standartlarına əhatə edən tam orta təhsil 9 illik yaxud icbaridir. 10-11, yəni pullu ola bilərmi? Yox. 10-11 də pulsuzdur. Yəni tam orta təhsil də pulsuzdur. Dövlət təhsil müəssisələri dövlət standartlarından əlavə tədris edilən beynəlxalq səviyyədə akreditasiya olunan təhsil proqramını ödənişli əsaslarla təşkil etmək hüququna malikdir. Yəni beynəlxalq səviyyədə olan ən azı bir təhsil proqramı Azərbaycanda məktəbdə tətbiq olunarsa, o ödənişli əsaslı ola bilər. Təbii ki, bayaqlarım dedim ki, xüsusi peşəkar müəllimlər olarsa, ixtisaslı kadrlar olarsa, bunu etmək olar, amma lazım olması ehtiyac yoxdur. Olarsa da pullu olar. Sonra ümumi təhsil müəssisəsində təhsil formal təhsildir. Yəni biz bayaqlarım dedik ki, təhsil qanununda 3 təhsil forması var da, formal, informal, qeyri-formal. Təbii ki, bu məktəbdə həyata keçirilən təhsil isə bir mənə olaraq formal təhsildir. Qeyri-formal və informal təhsil deyil. Test ola bilər ki, qeyri-formal da ola bilər fikir olsun, səhvdir. Sonra demək ki, bu təhsil formasından istifadə olunur. Bəs məktəbdə, yəni ümumi təhsildə hansı təhsil alma formasından? Mütləq bunlardan biri əyanidir. Mütləq əyani təhsildir, yəni ibtidai təhsil əyani, ümumi orta əyani, tam ortada əyani. Eyni zamanda ibtidai təhsildə sərbəst ola bilər, ümumi orta təhsildə sərbəst ola bilər, tam orta təhsildə sərbəst ola bilər. Yəni bu təhsil almaların hansı uyğun gəlir? Bax, bu ona aiddir. Elə bil ki, təhsil formalarından uyğun gələni formaldır. Təhsil almadan da hər səviyyə uyğun, əyani sərbəst, əyani sərbəst, əyani sərbəst uyğun gəlir. Sonra bu qanuna, yəni təhsil qanununa müəyyən edilmiş təhsil alma formaları çərçivəsində bayaq dediyim kimi evdə təhsil, fərd təhsil və stasionar təhsil də təşkil edilə bilər. Daha sonra keçdik hansı məsələyə, gəlin baxaq. Beynəlxalq fən olimpiadalarının qalibləri istənilən ixtisaslar üzrə Respublika fən olimpiadasının yüksək səviyyəli beynəlxalq müsabiqələrin və yarışların qalibləri müvafiq ixtisaslar üzrə təhsil müəssisələrinə müsabiqədən kənar qəbul olunurlar. Yəni, beynəlxalq fən olimpiadasında olan qalibləri istənilən ixtisas üzrə Respublika fən olimpiadalarının və yüksək səviyyəli beynəlxalq müsabiqələrin və yarışların qalibləri isə müvafiq ixtisaslar istənilən yox ha, müvafiq ixtisaslar üzrə ali təhsil müəssisəsində müsabiqədən kənar qəbul olunurlar. Yəni gedib Dövlət İmtahan Mərkəzinin keçirdiyi qəbul imtahanlarında iştirak eləmirlər daha. Həmin olimpiadaların, beynəlxalq müsabiqələrin və yarışların siyahısı və onların qalibləri ali təhsil müəssisələrindən müsabiqədən kənar qəbulu qaydası yenə də müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi qayda əsasında həyata keçirilir. 13.28-ə baxaraq. Beynəlxalq səviyyədə akreditasiya olunan, yəni yoxlanışda keçirilən təhsil proqramları üzrə ümumi təhsil almış abituriyentlər müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi qurum tərəfindən müəyyən edilmiş şərtlərlə yerinə yetirməklə ali təhsil aldıqları dildə təhsil tədris olunan ixtisaslar üzrə ali təhsil müəssisələrində müsabiqədən kənar qəbul olunurlar. Yəni bu nə deməkdir? Bayaq dediyim kimi beynəlxalq səviyyədə hər hansı bir təhsil proqramı Azərbaycanda, yəni o ixtisaslı kadrlar olarsa, gəlib təşkil oluna bilər. Gəldi məsəl üçün təşkil olundu və orada uşaqlar da təhsil aldı, ta xarici dildə. Sonra uşaqların Azərbaycan universitetlərinə qəbulu məhz o proqramın
tələbinə uyğun olaraq həyata keçirilir. Məsələn, bu rus dilində və ya ingilis dilində, fransız dilində oxuyubsa, universiteti də o formada özə müsabiqədən kənar təşkil edilir. Daha sonra sonuncu bu maddənin sonuncu alt maddəsinə baxırıq. Təhsil alanların peşə seçiminə, əmək fəaliyyətinə hazırlanması məqsədi ilə ümumi təhsil müəssisələrində peşə yönümlü xidmətlər təşkil edilir. Peşə yönümlü xidməti müvafiq icra hakimiyyətinin orqan etdiyi müəyyən etdiyi orqan tərəfindən müəyyən edilmiş qaydalarla həyata keçirilir. Təbii ki, bu cür maddələr, bu qurum hansı qurum keçirilir, müvafiq icra hakimiyyəti onlara ehtiyac yoxdur. Təbii ki, bunlar əvvəlcədən müəyyənləşdirilibdir, hansı qurum eləyirsə onlara aiddir. Daha sonra nədən danışırıq? Ümumi təhsil prosesində kimlər iştirakçılardır? Ümumi təhsil prosesi, yəni məktəbdə təhsilçilər var, yəni təhsil eləyənlər işi, sonra təhsil alanlar var, sonra təhsil verənlər var, daha sonra tədrisdə köməkçi heyət, yəni tibbi xidmət işçiləri və digər işçilər, valideynlər və ya digər qanun nümayəndələr, təhsil idarə etmə orqanları və ya bələdiyyələr, bir də ümumi təhsil müəssisəsində, təhsil sahəsində əməkdaşlıq edən digər fiziki və hüquqi şəxslərə aiddir. Bunlar kimlər oldu? Bunlar təhsil prosesinin iştirakçılarıdır. Yəni, ümumi təhsil prosesinin iştirakçılarıdır. Təhsil alanlar kimlərdir? Uşaqlar, şagirdlər qarşısına qeyd eləmişəm. Təhsil verənlər, məsələn, müəllimlər, məsləhətçilər, tərbiyəçilər, müəllim köməkçiləri, çağırışa qədərki hazırlıq rəhbərləri, defektolog, loqopedlər, praktik psixoloqlar, sosioloq və pedagoglar, uşaq birliyi rəhbərləri, laborantlar, kitabxanaçılar, sosial xidmət sahəsinin işçiləri. Yəni, burada gördükləriniz hər biri nəyə daxildir? Təhsil verənlərə aiddir. Yəni, pedagoji işçilər yedirlər bunlar. Bunlar təhsil prosesinin iştirakçılarıdır. Sonra gəldik nəyə? Artıq danışırıq biz nədən? Təhsil prosesində iştirak eləyən təhsil alanların, təhsil verənlərin və valideynlərin hüquqlarına və vəzifələrinə. Gəlin əvvəlcə nədən danışıq sizinlə? Ümumi təhsil sahəsində, yəni məktəb təhsilində təbii ki, hüquq və vəzifə anlayışını, yəni qanunla biz hüquqla vəzifə anlayışını bilməliyik. Hüquq nədir, vəzifə nədir? Hüquq, belə deyim, məsəl üçün, mən bir şey istəsəm edərəm, istəsəm etmərəm. Bu mənim hüququmdur. Amma mən məcburamsa etməyə, artıq bu mənim nəyim olacaq? Təbii ki, bu mənim vəzifəmdir. Necə dedik? Bir şey istəsəm, bir şey edərəm, etmərəm dediyim, bu mənim hüququm. Amma istəsəm edərəm, istəsəm etmərəm nədir? Bu mənim vəzifəmdir. Bax, buna xüsusi olaraq diqqət edirsiniz. Yəni, yanaşma nədən ibarətdir? Məsəl üçün, mən nəyəsə təmin olunmalıyamsa, bu mənim hüququmdur. Mən nəyəsə sərbəst seçirəmsə, mən kimdənsə nəyəsə tələb eləyirəmsə, bu mənim nəyimdir, hüququmdur. Ona görə bu tipli açar ifadələr bizə köməkçi olacaq. Təmin olunmaq, seçmək, seçilmək, nə bilim pulsuz təmin olunmaq, nəyəsə tələb etmək kimi cümlələr əsasən nəyə aiddir? Hüquq anlayışına aiddir. Gəlin əvvəlcə biz təhsil alanın, yəni şagirdin hüquqlarına diqqət eləyək. Şagirdin hüquqları. Həyat və sağlamlıq üçün təhlükəsiz şəraitdə, mənəvi psixoloji cəhətdən sağlam pedagoji mühitdə dövlət təhsil standartına uyğun keyfiyyətli təhsil olmaq. Təbii ki, də şagirdin hüququdur keyfiyyətli təhsil almaq. Məsəl üçün, biz adi hazırlığa gedirik, deyirik ki, bizə keyfiyyətli dərs keçsinlər. Məsələn, biz tələb eləyə bilirik onu. Sonra ümumi təhsil müəssisəsini, tədris dilini, xaric dili, tam orta təhsil səviyyəsində təhsilin təmayüllü tədris olunan dərsdən kənar məşğələləri sərbəst seçmək, yenə də onun nə idi, hüququdur. Sərbəst sözü varsa, seçim sözü varsa, olunmaq sözü varsa, tələb etmək sözü varsa, bu hüquqdur, bir mənalı olaraq. Sonra dövlət və bələdiyyə ümumi təhsil müəssisələrində dərsliklərlə pulsuz təmin olunmaq, söhbət, yəni məktəblərdə dərsliklərin pulsuz verilməsindən danışılır, hüquqdur. Sonra müvafiq icra hakimiyyət orqanının müəyyən etdiyi orqanın müəyyən etdiyi qaydalarda biliyinin yenidən qiymətləndirilməsini tələb etmək, məsəl üçün sən qiymətindən razı deyilsən və biliyinin yenidən qiymətləndirilməsini tələb edirsən, bunun universitetlərdə rastlaşırıq. Daha sonra təhsil prosesinin təşkilində və idarə olunmasında fəal sözünə diqqət edirsiniz, fəal iştirak etmək, öz fikir və mülahizələrini sərbəst ifadə etmək, sərbəst söz açar ifadədir. Sonra şərəf və ləyaqəti aşağılayan fiziki və mənəvi psixoloji zorakılıq hallarının insan hüquqlarına zidd hərəkətlərdən müdafiə olunmaq. Bunların hər biri nəyə aiddir? Təhsil alanların hüquqlarına aiddir. Digər hüquqlarına da gəlin diqqət eləyək.
Psixoloji yardım haqqında Azərbaycan Respublikasının qanunu ilə müəyyən edilmiş qaydalarda ödənişsiz psixoloji yardım almaq. Məsələn, məktəbdə psixoloqlar uşaqlara pulsuz formada psixoloji yardımlar eləyirlər. Məsəl üçün bunu deyə bilərik. Sonra ümumi təhsil müəssisələrinin mövcud infrastrukturundan istifadə etmək. İnfrastruktur deyəndə, yəni tədris, informasiya, mədəni məişət, idman, sağlamlıq mərkəzləri, laboratoriyadan, kitabxanalardan sərbəst şəkildə istifadə etmək. Məhz ümumi təhsil müəssisələrinin infrastrukturu gedir və maddi texniki tədris bazası tətbiq edə bilər. Bunlardan uşaq rahatlıqla istifadə edə bilər. Məsələn, uşaq gəlir elektron lövhəyə əlini vurmaq istəyir, əlini vurma qırarsan, bax bu tipli yanaşma olmaz. Daha sonra bilik və bacarıqlarını təkmilləşdirmək üçün məktəbdən kənar təhsil müəssisələrinin imkanlarından istifadə etmək. Yenə dedik, məktəbdən kənar təhsil müəssisələrinin imkanlarından istifadə etmək nəyə aiddir? Təhsil alanın hüquqlarına aiddir. Yəni biz ondan nədənsə istifadə ediriksə, bizim üçün yaradılıbsa, bizim hüququmuz da ondan istifadə etmək. Daha sonra ümumi təhsil müəssisəsində ictimai, sosial və mədəni həyatında iştirak etmək, yəni bu bizim hüququmuzdur. Daha sonra təhsillə bağlı inkişaf yönümlü tədbirlərdə iştirak etmək, mənim bəlkə vaxtım yoxdur inkişaf eləyə, yəni iştirak eləyə bilmirəm. Məsələn, uşağı olimpiyadaya aparıram. Daha sonra olimpiyadaya aparıram və yaxud da müsabiqəyə aparıram, konfransa aparıram. Bu kimi məsələlər varsa artıq onun iştirak edə bilər, etməyə də bilər. Bu da nəyə aiddir? Məhz hüquq anlayışına. Sonra bu qanunda nəzərdə tutulmuş digər hüquqlardan istifadə etmək də onun hüquqlarına daxildir təbii şəkildə. Bir də ki, nəyə diqqət edeyim burada? Ümumi təhsil müəssisəsində olan şagirdlərin təhsil prosesi ilə bağlı olmayan işlərə cəlb olunması yol verilməzdir. Yəni, dərsdən yayındırırsa uşağı ki, aparır, nə bilim, həyat yanı sahədə işlədir, eləyir. Bunlar təbii ki, yol verilməz məsələlərdir. Daha sonra, keçdik indi bu hüquqlar idi. İndi gəldik vəzifələrə. Ümumi təhsil sahəsində təhsil alanların vəzifələri hansılardır? Baxın, indi burada elə bir tələblər kimi qoyulur. Onunla tuta bilərsiniz, yəni bu məzmunundan. Dövlət təhsil standartlarına uyğun bilik və bacarıq vərdişləri yiyələnmək, məcbursan. Sonra üzürsüz səbəbdən dərsdən yayınma hallarına yol verməmək, verilən tapşırıqları vaxtında və keyfiyyətlə yerinə yetirmək nədir? Vəzifəndir. Təhsil müəssisəsinin nizamnaməsinin tələblərinə daxil nizam qaydalarına əməl etmək vəzifəndir. Pedaqoji işçilərə, pedaqoji prosesin digər iştirakçılarına, ümumən bütün insanlara hörmət və ehtiramla yanaşmaq sənin vəzifəndir. Bu mütləq belədir. Yəni uşağın hüquqlarıdır bu. Daha sonra keçdik nəyə? Dövlət, cəmiyyət, ailə və özü qarşısında məsuliyyətini dərk etmək, öz məktəb yoldaşlarına təhsil əməkdaşlıq etmək, sağlam həyat tərzi keçirmək, öz sağlamlığına diqqət etmək, bir də qanunla nəzərdə tutulmuş digər vəzifələri həyata keçirmək təhsil alanı nə idi? Hüququna və daha sonra vəzifəsinə daxildir. Biz onun hüquq və vəzifələr haqqında danışdıq. İndi keçdik nəyə? Təhsil verənin hüquq və vəzifələrinə. İndi başlayırıq. Təhsil verənlərin hüquqlarına görə nələr daxildir? Təhsil verənin, yəni müəllimin hüquqları görə hansılardır? Müəllimin hüquqlarında təhlükəsiz iş və normal təhsil şəraiti ilə təmin olmaq. Məsələn, universitet məktəbə qəbul olmuşsan, istəyirsən ki, sənin məktəbin yaxşı olsun da, yəni maddi texniki tədris bazası yaxşı bir məktəblə təmin olunasan. Sonra təhsil müəssisəsinin nizamnaməsinə uyğun olaraq təhsil prosesinin təşkilində və idarə olunmasında iştirak etmək, təkliflər irəli sürmək. Ümumiyyətlə müəllim məktəbi idarə etmir, sadəcə orada iştirakçı ola bilər. Bu onun hüququdur və təkliflər irəli verə bilər, hüququdur. Sonra şərəf və ləyaqətinə hörmətlə yanaşılmasını tələb etmək. Müəllim əgər tələb edirsə onun hüquq anlayışıdır. Sonra tədris forma, metod və vasitələri sərbəst seçmək. Tədris metodik vəsaitlərlə, yəni metodik vəsaitlə təmin olunmaq. Məktəbdə onsuz da müəllimlərə metodik vəsait verilir. Bu onların hüquqlarıdır. Sonra dərsin formasını, metodunu, həm tapşırıqlarını sərbəst şəkildə seçə bilər. Bu onun hüququdur. Sonra müəllim getdi, yeni ixtisas aldı, staj keçdi, ixtisas elmi dərəcəsini yüksəltdi. Bu onun hüququdur. Mükafatlandırdılar onu, əməkdar müəllim verdilər, təltif olundu, onun hüququdur. Sonra təhsil müəssisəsində vəzifə tutmaq, seçkili vəzifələri seçmək və seçilmək, seçmək-seçilmək anlayışı varsa hüququdur. Bir də ki, nəzərdə tutulan digər qayda hüquqlar varsa, o hüquqları həyata keçirmək məhz nəyə daxildir? Təhsil verənin hüquqlarına daxildir. İndi gəldik təhsil verənin vəzifələrinə. Yəni, müəllimin vəzifələri görə hansılardır? Təbii ki, dərs keçmək həm birincisi. Ümumi təhsil sahəsində dövlət siyasətinin həyata keçirilməsində iştirak etmək. Yəni, dövlət siyasətinin həyata keçirilməsi onun vəzifəsidir. Sonra təhsil haqqında Azərbaycan Respublikasının qanunu ilə müəyyən edilmiş qaydada sertifikatlaşdırmadan keçmək. Yəni, sertifikasiya 5 ildən bir
yəni həyata keçirilir və 5 ili tamam olmuş müəllimlərin bu qiymətləndirmədən keçməsi onların vəzifələrinə aiddir. Sonra təhsil proqramını, yəni kurikulumların mənimsilməsini təmin etmək, keyfiyyətli təhsil vermək, yəni onun nə idi vəzifəsidir. Sonra ixtisasını artırmaq, sonra qabaqcıl pedagoji təcrübəni, müasir interaktiv təlim metodlarını, innovasiyaları öyrənmək və tətbiq etmək nəyə daxildir vəzifəyə? Burada ixtisas almaq yox, ixtisasını artırmaqdır. İxtisasını artırmaq nəyə aid olduğu vəzifəyə? İxtisas almaq, staj keçmək kimi məsələlər, elmi dərəcəsini yüksətmək kimi məsələlər olsaydı, o vəzifə yox, hüquqa aid idi. Burada necə deyək, ixtisasını artırmaq nəyə daxildir? Vəzifə anlayışıdır. Sonra ümumi təhsil müəssisəsinin daxili intizam qaydalarına əməl etmək və əmək müqaviləsi ilə müəyyən edilmiş əmək funksiyalarını yerinə yetirmək məcburdur vəzifə. Yəni məktəbdə sən əmək haqqı alırsansa, o əmək haqqı nəyə müqabilində alırsan? Dərs keçmək. Demək ki, get dərsini keç. Sonra Azərbaycan təhsil alanlarda, yəni uşaqlarda, Azərbaycan Respublikasının müstəqilliyinə, konstitusiyasına, qanunlarına, dövlət rəmzlərinə, Azərbaycan xalqının tarixinə, mədəniyyətinə, dilinə, adət-fənnlərinə, Azərbaycan xalqının dəyərlərinə, ümumbəşəri dəyərlərə, cəmiyyətə, ətraf mühitə, hörmət və qayğı hissini aşılamaq onun nə idi? Vəzifəsidir. Sonra 23.3.7-də deyir ki, təhsil alanlarda fəal vətəndaş mövqeyini formalaşdırmaq, onları vətənpərvərlik, azərbaycançılıq ruhunda tərbiyə etmək, müstəqil həyata və əmək fəaliyyətinə hazırlamaq. Bu onun nə idi? Vəzifə anlayışıdır. Yəni, təbii ki, görürsünüz, burada tələblər kimi qoyulur ki, yəni bunlar olmalıdır şagirdlərdə, bu onun təbii ki, vəzifəsidir. Digər hansı vəzifələri var? Gəlin onlara baxaq. Etik davranış qaydalarına, pedagoji etika və əxlaq normalarına riayət etmək, müəllim nüfuzunu daim yüksək tutmaq, ziyalılıq nümunəsi göstərmək, təhsil alanların şərəf və ləyaqətinə hörmətlə yanaşmaq. Şərəf və ləyaqətə hörmətlə yanaşmaq müəllimin vəzifəsidir. Vəzifə. Sonra təhsil alanların fiziki və psixi zorakılığın bütün formalarından qorumaq. Yəni uşaqları onlara zərər verəcək vəziyyətlərdən qorumaq. Təhsil alanların təhlükəsizliyinin, sağlamlığının mühafizəsində iştirak etmək onların nə idi? Vəzifəsi. Məsələn, ikisi bir-birindən dalaşır, təbii ki, durub ona baxası deyilik. Və yaxud da təhlükəli bir şey eləyir, durub ona baxası deyilik və s. Sonra əlavə məşğələlər keçmək, sinifdən xaric və məktəbdən kənar tədbirlər keçmək. Belə deyək də, şagirdlərlə iş. Əgər varsa məktəbdən kənar əlavə məşğələ, bu şagirdlərlə iş etdiyinə görə çox adam bunu çaşdır, elə başa düşür ki, müəllim, bu vəzifədir axı, hüquqdur axı. Yox, hüquq deyil. Yəni, burada vəzifə anlayışıdır. Çünki uşaqlarla işləyirsə, bu bizim vəzifəmizdir. Daha sonra, valideynlərlə əməkdaşlıq etmək, təhsil alanların təlim fəaliyyətləri barədə valideynləri məlumatlandırmaq müəllimin nə idi vəzifəsidir. Yəni, valideynlərə uşağının inkişafı haqqında məlumat vermək. Daha sonra məktəb rəhbərliyi, məktəb psixoloqu və həmkarları ilə əməkdaşlıq etmək, təhsil alanların təlimi inkişafı ilə bağlı məsləhətləşmələr aparmaq da nəyə daxildir? Məhz təhsil verənlərin vəzifələrinə daxildir. Bir də yerdə qalan digər vəzifələri icra etmək, qanunla nəzərdə tutulan. İndi gəldi 24-cü maddə, burada isə valideynlərin hüquq və veya vəzifələrindən danışırıq. Valideynlərin və ya digər qanun nümayəndələrin. Burada azdır, açar ifadələrə yenə də diqqət edin. Təbii ki, müəllimlər, belə qısa şəkildə bunu deyəcəm, valideynlər öz uşaqları üçün təhsil müəssisəsi seçirlər, bu onların hüquqlarıdır. Sonra təhsil prosesini təşkil edir, təhsilin keyfiyyəti, övladının dərsə davamiyyəti haqqında məlumat almaq onun hüququdur. Sonra təhsil alanların hüquq və hüquqlarını müdafiə etmək, təhsil müəssisəsinin idarə olunmasında iştirak etmək hüququdur. Yəni, məsəl üçün, necə idarə etmək? Tutalım ki, məktəbdə valideyn komitələri yaradılır, o da ki, məktəbin bir növdə işinin idarə edilməsində köməkçidir. Daha sonra təhsil müəssisəsi ilə əməkdaşlıq etmək, təhsil prosesinin təkmilləşdirilməsi və maddi texniki bazasının yaxşılaşdırılması üçün məktəbə könüllü yardımlar etmək və təkliflər irəli sürmək müəllimin valideynin hüquq anlayışına daxildir. Vəzifə artıq çox rahat tapılır, bunu da görəcəksiniz. Vəzifələr hansılardır? Bəs valideyn və digər qanun nümayəndələrin vəzifələri. Məsəl üçün, öz övladlarına görə məsuliyyət daşımaq, öz övladlarını tərbiyə etmək. Sonra, məktəb kollektiv ilə əməkdaşlıq etmək, ümumi təhsil müəssisəsinin daxili intizam qaydalarına riayət etmək, işgüzar nüfuzunu qorumaq onun vəzifəsidir. Bu cümləyə xüsusi diqqət edirsiniz. Bir də qanunla nəzərdə tutulmuş digər vəzifələri yerinə yetirə bilər. Bir də yadda saxlayın ki, əgər valideyn öz övladını təhsildən yayındırırsa,
Buna görə, bu qanuna görə məsuliyyət daşıyır. Yəni, övladın təhsilindən yayındıran valideynlər bu qanuna uyğun olaraq məsuliyyət daşıyırlar. Yəni, dərsdən yayındırmamalıdırlar. 27-ci maddədə nədən danışır bəs? 27-ci maddədə kimlər pedagoji fəaliyyətlə məşğul ola bilər və kimlər ola bilməz? Gəlin buna baxaq. Ümumi təhsil müəssisəsində müvafiq ixtisas üzrə pedagoji təhsilə malik olanlar, həmçinin müvafiq ixtisas üzrə pedagoji təhsili olmayan ali təhsilli mütəxəssislər müvafiq icra hakimiyyət orqanlarının müəyyən etdiyi orqanın müəyyən etdiyi qaydada pedagoji fəaliyyətlə məşğul ola bilərlər. Yəni bu nə deməkdir? Yəni əvvəllər diplomuna müəllim sözü yazılanlar ancaq işləyə bilərdisə, indi diplomuna müəllim sözü yazılmayanlar da işləyə bilər. Məsəl üçün filoloq ixtisasını qutarıbdır. Dil ədəbiyyat müəllimliyi deyil, filoloq ixtisasıdır. Bu şəxs işləyə bilər artıq müəllim. Çünki o ali təhsilli mütəxəssis hesab olunur da, yəni filoloqlar. Çünki onlar pedaqoji təcrübə görmürlər ona görə. Amma artıq bu qanundan bəlli olur ki, onların da işləməsinə, yəni ali təhsilli mütəxəssislər deyirsə, demək ki, onların da işləməsinə artıq icazə verilir. Yəni bunu nəzərdə tutur ki, kimlər işləyə bilər? Bax bunlar. Həm müəllim yazılanlar, həm də müəllim yazılmayan ali təhsil mütəxəssislər. Daha sonra aşağıdakı şəxslər pedaqoji fəaliyyətlə məşğul ola bilməzlər. Kimlər? Məhkəmənin qanunu qüvvəyə minmiş qərarı ilə pedaqoji fəaliyyətlə məşğul olması qadağan edilənlər. Ağır xüsusilə ağır cinayət törətməsinə görə məhkum üstündən götürülməmiş və ödənilməmiş şəxslər. Yəni məhkumluq üstündən götürülməmiş və yaxud da ödənilməmiş şəxslər. Sonra fəaliyyət qabiliyyətsizliyinə və məhdud fəaliyyət qabiliyyəti olmasına, habelə barəsində tibbi xarakteri məcburi tədbirlərin tətbiqinə dair məhkəmənin qanuni qüvvəyə minmiş qərarı olan şəxslər ki, yəni onlar müəllim işləyə bilməzlər. Sonra müvafiq icra hakimiyyət orqanının müəyyən etdiyi orqan tərəfindən təsdiq edilmiş siyahıda göstərilən xəstəliklərə görə, orada məsələn müəyyən xəstəliklər var da, ki o xəstəliklərə görə fəaliyyətlə məşğul olmasına qadağalan ola bilər. Məsələn, elə bir xəstəlik ola bilər ki, xroniki olaraq yayılar və onun uşaqların içərisində gəlməsi düzgün olmaz. Təbii ki, belə insanlara dərs keçməyə icazə verilmir. Bir də müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi, təsdiq etdiyi etik davranış qaydalarını pozduğuna görə müəllimlər tutalım ki, məktəbdən əmək müqaviləsinə xitam verilmiş pedaqoji işçi bir il müddətində pedaqoji fəaliyyətlə məşğul ola bilməz. Tutalım ki, məktəbdən qovuldu, məktəbin daxili intizam qaydalarını pozdu, tutaq ki, etik davranış qaydalarını pozdu, qovuldu məktəbdən, amma sonra o bir il işləyə bilməz, amma sonra da məktəbə bərpa oluna bilər. Bu 27-ci maddə, 28-ci maddə isə artıq nədən danışır 27-ci maddə 28-də? 28-ci maddədə dövlət ümumi təhsil müəssisələrində təhsil verənlərin sertifikatlaşdırılması. Yəni, kimlər sertifikasiyada iştirak eləməlidir? Dövlət ümumi təhsil müəssisələrində işləyən təhsil verənlər 5 ildə bir dəfə müvafiq icra hakimiyyət orqanlarının müəyyən etdiyi orqan tərəfindən sertifikatlaşmadan keçirlər. Yəni, mən 5 ilim tamamdırsa, mən geri sertifikasiyadan keçməliyəm. Dövlət ümumi təhsil müəssisələrində işləyən təhsil verənlərin sertifikatlaşdırma qaydası müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan tərəfindən müəyyən edilir. Yəni, bunun qaydaları müvafiq qurum tərəfindən həyata keçirilir. Yəni, necə olur? 5 ilin tamamdırsa, get. 3 ildə işləyirsənsə, verməyəcəksən. Bəs kimlər sertifikatlaşmadan keçmirlər? Gəlin buna baxaq. Kimləri sertifikatlaşdırmadan azad edirlər? Hamilə qadınlar sertifikatlaşmadan azaddırlar. Təbii ki, bu müəyyən bir müddət ərzində baş verir. Uşağının 3 yaşına dək sosial məzuniyyətdə olan və həmin məzuniyyəti bitdikdən sonra 1 ildən az müddətdə müvafiq vəzifədə çalışan qadınlar da azaddırlar. Sonra ilk dəfə işə qəbul olunmuş şəxslər, təbii ki, bu əgər qəbul olubsa 2000 məsəl üçün 2000-ci ildə bu imtahan nə vaxt verməlidir? 2005, məsələn, şərt olaraq rəqəmlər yazdım, verməlidir 2005. 2000-də veribdirsə, daha həmin ilin sertifikasiyasında iştirak eləyəsi deyil hər halda. Sonra azı 3 dəfə sertifikatlaşmadan keçdi. Mən məsəl üçün tutalım, keçdim 2010-cu ildə, sonra 2000, məsəl üçün 20-ci ildə, daha doğrusu 15-ci ildə, sonra keçdim 2020-ci ildə.
Ta bundan sonra mən 2020'den sonra ta sertifikasiyadan keçəsi deyiləm. Niyə? Çünki ən azı 3 dəfə keçmişəm. Ən azı 3 dəfə sertifikatlaşdırmadan keçən şəxslər sertifikasiyadan ümumiyyətlə azaddırlar. Sonra sertifikatlaşmadan keçən şəxslər 5 il müddətində dövlət ümumi təhsil müəssisələrində pedaqoji fəaliyyətlə məşğul olmaq hüququ verildi. Yəni bu nə deməkdir? Sən keçdinsə bu il. Yəni 5 il işdə, 5 il yenidən tamam olacaq ha. Onu da bir dəfə verəcəksən. Yəni sən 5 il bu il keçdinsə, bu 5 sertifikasiyadan keçdinsə, növbəti 100%-dir ki, yəni 5 ilin var və növbəti sertifikasiyaya qədər elə 5 il keçməlidir. Daha sonra üzürlü səbəblərdən sertifikatlaşdırmada iştirak etməyən və ya sertifikatlaşmadan keçməyən şəxslərin bir il müddətinə iş yeri saxlanılmaqla təkrar sertifikatlaşdırmada iştirak etmək hüququ vardır. Təkrar sertifikatlaşdırmada iştirak etməyən şəxslər sertifikatlaşdırmadan keçməmiş hesab olunurlar yenə də. Yəni, tutalım ki, sən üzürlü səbəbdən gələ bilmədin, xəstəlikmi və ya hansı bir ciddi problemmi gələ bilmədin, iştirak edə bilmədin. Səni bir il məktəbdə saxlayırlar. Sən növbəti sertifikatlaşdırmada iştirak eləməlisən. Yox, əgər onda da iştirak eləmirsənsə, sən artıq sertifikatlaşdırmadan keçməmiş hesab olunursan. Sonra təkrar sertifikatlaşdırmadan keçməyən şəxslərlə əmək müqaviləsi Azərbaycan Respublikasının əmək məcəlləsinə uyğun olaraq tənzimlənir və ya belə deyək də, ya məktəbdən xaric olunmalıdır, ya da yenidən güzəşt olaraq sertifikasiya olunmalıdır və s. hər hansı bir qanun ola bilər. Yəni və böyük ehtimal ki, bu vəziyyət yaranarkən işə xitam verilir. Belə yoldaşlar, danışacağım bu haqda bu qədər. Təhsil haqqında, qanunda olan maddələr haqqında danışdığımı diləyirəm ki, köməkçi oldu.